Allah, bismillah, salam əleykum əziz səhifə izləyiciləri, gözəl insanlar, gününüz xoş, xeyirli, bərəkətli, uğurlu, faydalı olsun. Buradan sizlər üçün çəkib paylaşmaq istəyirəm, məlumatlı olasınız. Əsas suallar olunur, bir çox suallar səhifəmizdən Pavloniya sevərlər, Pavloniya ekmək istəyən sahibkarlar, sahibləri bizdə olacaq nəticələri bilmək istəyirlər, məlumat almaq istəyirlər. Sizlər üçün məlumat olsun, mən sizlər üçün bu bağdan 2024-cü ildə çəkiliş edib paylaşmışam bir dəfə. Artıq bu illər 2026-cı il bir daha çəkiliş edərək paylaşmaq istəyirəm. 4 metrənin 3 metrəyə burada ekilmiş, əkim sxemi üzrə ekilmiş bağdır. 4 illik tamam olacaq. Hal-hazırda bu gördüyümüz bu ağacların 4 illik tamam olacaq. İnşallah ki bunlar artıq inşallah belə çəkim göstərim sizlər üçün. Çox gözəl, çox mükəmməl boylanması var. Nəzərinizə çatdırmaq istəyirəm ki, sınaq üçün ekilmiş, sınaq üçün ekilmiş 1 hektarlıq ərazidir. Nəticəsi yaxşıdır. Maşallah olsun, xeyirli olsun sahiblərinə Allah bərəkətli etsin. Bax bu şəkildə ölkəmizdə torpaqlarla bağlı, yerinə bağlı, məkanla bağlı bizim ölkəmizdə nə cür effekt verir, bununla bağlı bir çox suallar olur. Mən də buradan çəkərək sizlər üçün paylaşmaq istədim. Siz də faktiki bax bu cür görün. Allah bütün sahib zəhmətkeşlərə xeyirli, bərəkətli, uğurlu, faydalı etsin.